Bu işıqlı dünyaya biz birgə göz açmışıq. Çox acılı, şirinli, illər yola salmışıq. Cavanlıq çoxdan keçib, yəqin ki, qocalmışıq. Ağarıb saqqalımız, ağarıbdı başımız. Qardaş, gəlib çatıbdı daha 70 yaşımız. İncidir qalbimizi naşıların hər sözü. Sönübdü canımızın avuğu, odu, közü. Yayın cirhəciri də isidə bilmir bizi. Deyəsən, sərt keçəcək yəqin ömür qışımız. Qardaş, gəlib çatırdı daha 70 yaşımız. Keçməyir o sənata nə müddətdir sözümüz. Daha ağı qaradan seçə bilmir gözümüz. Canımızda aman yox, heydən düşüb dizimiz. Bir Allaha qalıbdı innən belə işimiz. Qardaş, gəlib çatırdı daha 70 yaşımız. Sən Hüseyin, mən Həsən, Peyğəmbər övladıyıq. Gözlərin görən nuru, ağızların dadıyıq. İslam üçün canından keçənlərin adıyıq. Dinimiz İslam dini, imamlar adaşımız. Qardaş, gəlib çatıbdır, daha 70 yaşımız.